Azərbaycan və İspaniyanın Granada şəhərində sabahı planlaşdırılan beş tərəfli görüşdən imtina edib. Bu addımın səbəbi açıqlanıb. Azərbaycan görüşdə Türkiyənin iştirakını təklif etsə də buna imkan verilməyib. Bu məsələdə Fransa və Almaniya xüsusi canfəşanlıq göstərib. Azərbaycana təklif olunan beş tərəfli formatda Ermənistan, Azərbaycan, Fransa, Almaniya, Avropa İttifaqı, ABŞ, Azərbaycan, Abxaviya formalaşıb. Fransa rəsmilərinin Erməni pərəs bəyanatları, Xarici İşlər Nazirliyi başçısının Ermənistan'a səfəri və hərbi əməkdaşlıq, silah-sursat veriləcəyi açıklamalar. Avrupa İttifaqı Şurasının prezidenti Charles Mişelin Azərbaycanı ittiham edən açıqlaması fonunda Azərbaycan bu formatda danışıqlarda iştirakə ehtiyac görməyib. Buna görə də görüşdən imtina edib. Rəsmi Bakı regiondan uzaq ölkələrlə regionun problemlərinin müzakirəsinə lüzum görmür. Hesab edir ki, bu məsələlər regional çərçivədə müzakirə və həll oluna bilər. Fransanın iştirak etdiyi heç bir format Azərbaycan üçün məqbul deyil. Qeyd edir ki, beş tərəfli görüş sabah Qranadada Avropa siyasi birliyinin samiti çərçivəsində baş tut tutmalı idi.